Gəncə Şəhər Baş Polis İdarəsinin, Nizami Rayon Polis İdarəsinin və Təhlükəsiz Şəhər Xidmətinin əməkdaşlarının peşəkarlıqla keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində naməlum şəraitdə baş vermiş quldurluq hadisələrini törədən şəxsin kimliyi məlum olub. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Gəncə Regional Qrupundan verilən məlumata görə, rayon polis idarəsinə mart ayının 1-də bir nəfər maskalı naməlum şəxsin əlində çapacaqla şəhər ərazisindəki çörək bişirmə məntəqələrindən birinə basqın edərək, oradakı pul kassasından 95 manat pulu götürərək hadisə yerindən uzaqlaşması barədə məlumat daxil olub. Polis əməkdaşları dərhal hadisə yerinə gələrək müvafiq araşdırmalar aparıb. Keçirilən əməliyyat istintaq tədbirləri nəticəsində quldurluq hadisəsini törətməkdə şübhəli bilinən şəhər sakini əvvəllər məhkum olunmuş Mübariz İsmayılov saxlanılıb. Davam etdirilən istintaq əməliyyat tədbirləri nəticəsində Mübariz İsmayılovun daha bir analoji cinayət hadisəsini törətməsi aşkar edilib. Belə ki, o, mart ayının 8-də əlində eyni çapacaq və oyuncaq tapança ilə şəhər ərazisindəki marketlərdən birinə yaxınlaşaraq satıcıdan pul tələb etmiş, lakin satıcının müqaviməti ilə qarşılaşdıqda hadisə yerindən qaçaraq uzaqlaşıb. 34 yaşlı Mübariz İsmayılov maddi sübutlarla birlikdə saxlanılaraq istintaqa təhvil verilib. Dindirilmə zamanı törətdiyi cinayət hadisəsini etiraf edən Mübariz İsmayılov barəsində Şəhər Baş Polis İdarəsinin İstintaq və Təhqiqat İdarəsində cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir. Hövsanda avtomobilində qumbara gəzdirən şəxs polislər tərəfindən saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, Suraxanı rayon polis idarəsinin 30-cu polis şöbəsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat nəticəsində Hövsan qəsəbəsində idarə etdiyi avtomobildə silah-sursat saxlayan şəxs saxlanılıb. Daxil olmuş əməliyyat məlumatı əsasında keçirilən tədbir zamanı qəsəbə sakini Fuad Lazımov idarə etdiyi Saipa markalı nəqliyyat vasitəsi ilə birlikdə tutulub. Onun avtomobilinə baxış zamanı bir ədəd tapança və bir ədəd alışqanı ilə birlikdə F1 qumbarası aşkar olunaraq götürülüb. Faktla bağlı 30-cu polis şöbəsində toplanan materiallar Suraxan rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib. Araşdırmalar davam etdirilir.